Gedək Nakim xanımın yanına. Gedək Nakim xanımın yanına. Gəl. Bilmirəm indi bu təsadüfdür yoxsa. Nakim xanım sənin özəl pərəstisi. Bəs ona görə deyirəm ki, baxıram bayaqdan deyirəm. Sənə baleh olan bir deyəvin. Deyirəm bu təsadüfdür görəsən yoxsa. Və ən əsasıdır ki, ay Xuma, sənin üçün özəl bir tort hazırlanıb. Hazırlanıb özəl bir tort. Var olasınız. Nakim xanım, siz gəlin ortada bir yanına. Vişnəli tortdur. Mən ondan sevirəm, o vişnə ondan hazırlayıb. Ay Allah, bu gör nədir? Yaxşı, Nakim xanım, bu tortu kim yiyəcək? Xumar Qədimovu özü, yoxsa biz? Mən bir dənə buradan operatordan rica etmək istərdim. Ay Allah, sənin qədər qarabuqdaydı. Sənin qədər qarabuqdaydı. Belə bir şey olmamışdı ha. Yəni, Ren House-un, deyədim, əsas yəni, şirniyyası Nakim xanım. Halal olsun, yəni özəllik yəqin bütün gecə əlləşmişsən bunun üzərində də. Çalışmışam Xumar xanım üçün. Deməli, bunun içində nədir bunun içində? Vişnəli tortu. Vişnəli. Çox gözəldir. Biz həmişə istəyəndə Nakim xanıma sifariş eləyirik. Bizə bundan bişirir. Ay, halal olsun. Əksər vaxtlarda, ümumiyyətlə, biz ürəyimiz şirniyyat istəyəndə bir tort, bir şey Nakim xanım. Bir bayramlarımızda, gözəl bir günlərimizdə ona müraciət edir. Bu illərdir belədir. Sən mən ən doğru seçim etmişsən. Yəni, Rain House da oradan da sözünün əsli mənasında ən gözəl şirniyyatlar bişirən bir məkandır. Orada Nakim xanım var. Orada, yəni, doğrudan da bütün böyük bir... Belə deyim də sizə, çox belə işlək bir atmosfer var, komanda var orada. Başda Elşən bəy olmaq şərtə, buradan salamlarımı yetirəm Elşən bəyə. Rain House illər, çalışında işləyirlər. Çox mükəmməl toplar bişirlər və yeni dərəfəsində də belə deyim də müştərilərin əlindən yəni daha bezara gəlirlər. Bunu söyləyəcəyəm. Eybi yox, tək ki gözəl günlər olsun. Müştərilərdən bezsinlər. Bol, bol olsun. Yaxşı günlər çox olsun xalqımızın gözəl günləri. Deyirəm, Dirəm, Nakim Xumarı sevməyən var yoxsa? Bizim kollektiv hamısı o mahnını dinləyirlər. Bəli, o mahnı altında da işimizi görürük. Hamısı da pərəsəşkərim. O həmşə mesaj yazır. Ay Allah! Yazır ki, Xumar xanım, sizi dinləyərək iş görürük. Mən də deyirəm, mənə adımdan hamısını öpərsiniz. Salam söyləyin. İndi gör, o Xumarın mahnısı səfaları altında bişirən tort nə ləzzətli ola bilər. Ona görə də belə ləzzətli tortlarımız. Ona görə bu tortlar Rain House-un tortu ləzzətlidir ki, o nazlı qəmzəli tort alınır orada da. Baxırsan, biraz nazlı tort. Elə nazlı, elə özün oxşu. Səlin ki. Mən tortu nə olur, mən tortu bir də göstərmək istəyim. Ay Xumar, ay Xumar, Allah. Mən bir də göstərmək istəyim bu tortu. Yəni, bu tort özəlliyi də, bunu mən yiyin elə... Bunu elə, Xumar, sən apararsan bir evə bu tortu. Yüdiyəsən, gözün qaldı orada. Bax, ay Allah, ay Allah. Açığım deyim, hə. O sən qurbandır, ne deməkdir? Nakim xan mənə başqasını düşürəcək. Problem deyil, problem deyil. Ən əsası budur ki... Mən bir şey qeyd eləmək istəyirəm. Buyur, buyur, Xumar. Dünən Yusifin ad günü oldu da. Mən Yusifin doğum gününü təbrik eləyirəm. Çox sağ ol, Xumar. Yusif, 100 yaşa Yusif. Bizim Yusifimiz. Sən bayaq deyirsən ki, sancırsan. Sancanda da bilirsən kimi sancırsan. Yəni, hər bir halından... Sən bizim Yusifimizsən, həmişə var olasan, canım. Çox sağ ol, Xumar. Və mən də arzu edirəm ki, Xumar tez-tez, buradan sözü alıram, buradan əziz tamaşaçılar, yəni sonra mənə şikayət deməzsin ki, niyə Xumar gəlmir? Buradan sözü alın Xumardan ki, Xumar tez-tez gələcək ondan sonra verilişinə. Mən sözü alıram və... Yox, mən ona görə səndən keçən dəfə də üzürlü dedim hesab elə ki, mən gecikirəm, gələ bilmirəm, amma yenə də üzürlü hesab elə sən çox gözlətdiyimə görə mən... Tez-tez gələcəm. İnşallah. Tamaşaçılara da söz verirəm. İnşallah, inşallah. İnşallah gözəl nəğməklə, yeni nəğməklə. Sən onu əyləşirsən, mən Nakim xanımdan kiçik bir söhbət edin. Nakim xanım, bir daha xoş gəlmişsiniz. Sağ olun. Mən belə, mən bir dənə tort qazandım burada. Həcəm oldu. Yaxşı, qəşər tort qazandım, günlərim qəşər yiyik, bu tortdan yiyəcəyik. Nakim xanım məndən inciməzdir xumarda, bu tort bilməyi. Evi mən xumarın da yerinə yiyərəm. Deməli belə, Nakim xanım, birinci xoş gəlib, səfa gətirmişsiniz. İndi deyin görək, bugün bu tort nə tort olacaq, nə bişəcək bir gün burada? Bugünlərim mən qaymaqlı tort. Qaymaqlı tort? Bəli, qaymaqlı tort düzəldəcəm. Burada deməli, qoz da var. Bəli, qoz, şokolad. Qoz, şokolad. Bəli. Bunlar tac, ay Allah, burada tac da var. Burada tac da var burada, mən siz istərim, aferat var. Bu tortun deputar üçün lazım olacaq. Bu tortda, bu deməli... Bu qaymaq. Bu qaymaqdır. Bu kremimizdir, bu da çalınmış qaymağımızdır, biskvitimiz. Və biskvitimiz də hazır. Lap yaxşı, Nakim xanım, siz işinizə başlayın. Mən sizə, onda bu qoy, mani olmasın.
Bu artıq xumarın mənim tortumuz. Bu mənim tortumuz. Ara yerdə bir mənim tort qabaq al.